Bakıda intihar etdiyi deyilən 162 nömrəli məktəbin 8-ci sinif şagirdi Elina Hacıyevanın ölümündən təqsirli bilinən şəxsin məhkəməsi keçirilib. Məhkəmədən sonra təqsirləndirilən şəxs mətbuatın suallarını cavablandırmaqdan imtina edərək ərazidən uzaqlaşıb. Özünüz Elina'nın ölümündə təqsirli bilirsiniz. Məhkəmə nə qərar verdi? Təhvil göstərməyin jurnalistlər. Məhkəmə nə qərar verdi? Nəyə görə Elina ölüm ayağında videosunu çəkirdiniz? Məqsədiniz nə idi? Niyə mətbuata cavab vermirsiniz? Sıxılmağınızı nə alıb pozasınız? Amma orada 9-cu səndimə qərar qəbul olunub. Qanunvericiliyə də görə elan olunduğu vaxtdan 3 gün ərzində şikayət verə bilər. Ona görə orada son müddət 12-si çıxır. Amma belə deyək ki, bizə də məlumat elə verilən gün bu barədə qərar çıxıb müstəntib tərəfindən biz də elə həmin gün şikayətimizi yazmışıq. Hətta biz qərarı almağa belə müraciət eləməliyik ki, çünki müddət yox idi. Sadəcə ümumi əsaslarla biz şikayətimizi verdik. Burada da bildirdi ki, biz bildiyimiz anlam vermişik da. Buna görə hakim də belə şey verdi ki, yəni onsuz müddət ərzə verəcəyini də. Onda belə başa düşürəm ki, müddət keçdiyinə görə yox, müddətin bərpasına dair ərzə verir, yox standart şeydir, təzən bərpa olunur, baxılacaq. Yəni müddət bərpa olunur. Biz bilmirik, nə vaxt onun qərarıdır, onu da bizə işləyik deməkdir. Biz şikayəti həmən verdik. İndi bizə bəzən Səbahəli rayon məhkəməsində müddətin bərpası ilə bağlı ərizə ilə müraciət edəcəyik. Və əsaslandıracaq ki, biz ayın 13-ü bu barədə xəbər vermişik və 13-də şikayəti yazmışıq. Yəni əslində bizə belə deyək də, 9-un əgər işə baxılacaqsa, ən azından bizə məlumat verilməlidir ki, biz orada qərar çəkmişik bu barədə. Burada ən belə deyək də, problematik məsələ odur ki, sən nəyə görə əgər baxılsansa, ümumiyyətlə zərər çəkmişə bu barədə məlumat vermişsən. Yəni burada təqsiri, belə deyək də, təqsir müstəntibindir ki, bizə bu barədə ümumiyyətlə məlumatı özümüz belə deyək də, artıq bir neçə dəfə müraciət edəndən sonra şifaya ala bilmişik. Maraqlı tərəfdədir ki, nə birinci səfəriyyət istaxlığından onlar müraciət ediblər həbs seçilməsi üçün qətimkan tədbiri, ondan protest verməyiblər. Hal-hazırda da müddətə dair durub müstəntiq deyir ki, müddət keçdiyindən baxılmasın. Yəni, istintaqa aparan tərəf bunu, yəni niyyətlə ondurub baxılsın. Heç nə, var.